istiqamətli məsələlər konfransında ilk olaraq komandamızın baş məşqçisi İlham Əliyevin bağlı fikirlərini ifadə edəcəm. Daha sonra sual. Gördüyünüz kimi oyun çox ağır keçdi. Oyun ağır keçdi. Qəbələ komandası çox gözəl bir, güclü bir komandadır. Yaxşı məşqçiləri var, yaxşı futbolçuları var. Bugün onlar bura Bakıya 3 xalın dalınca gəlmişdilər. Çipionluğa mübarizə aparırlar bunlar. Amma bizə də bizə mütləq o 3 xal lazım idi. Yəni o keçən oyunu Zirəyə uduzmaq bizim üçün çox pis təsir edib. Çünki bu planlaşdırmış 3 xal idi. Biz onu qazana bilmədik. Biz o oyun olsaydı biz bugün o bizim rəqiblərimizi keçirdik. Tablitsada ama evi yok. Hayatımda kutlarını yani getirdik, tebrik ediyorum tamamen. Ertasalın futbol kürsü vəziyyeti yapamak, ben de sizi tebrik ederim bayramınızdan ibaret olsun. Neticede sanki o kış fasiləsindən sonra bir sabitliği var. Baxır sanki komanda bir oyun yaxşı oynadan sonra qələbələr geldi. Bir müddət nəticəsiz bir oyun, azalın oyununda da yani inanmıram ki siz komandadan 100% razı kalmışsınız. Yani, ama oyun baktı yani neçe geri dönüş elədi, yani qələbə qazandı. Yani bunun səbəbi nədir? Futbolçuların psixoloji hazırlığıdır, yoxsa ki o turnir üzərlərindəki mövqe? Sanki biraz vəziyyət yaxşılaşan kimi arxalanlaşırlar sonra görürsün. Onunla bağlıdır, bilirsin nə ilə bağlıdır, nə ilə gəlir ki, analiz edirəm. O qələbə var, o çox fərqli qələbələrdir. Yani 1-0, 1-0, biz Suqaydı doğmuşuq, 1-0, Azalı doğmuşuq. Qəbələnin yerini vurmuşuq, amma Qəbələ elə komandadır ki, o açıq futbol oynayan komanda, yəni futbol oynayan bir komanda. Belə rəqiblərlə daha da asanlı oynamaq, nə ki, Azalla, Zirəylə, yəni biri var xala oynayan komanda, komanda gəlir, bura heç-heçə də onu qane edir. Amma Qəbələ 3 xalın dalı üçün gəlir bura. Ona görə də açıq futbol oynayır, elə rəqiblərlə daha da asanlı oynamaq. Ona görə elə alınır. Yəni gördüyünüz kimi Qarabağın gözəl oynadı. Qarabağ üzrə oynayır, rəqibə də imkan verir oynasın. Amma elə rəqiblər var, mən heç kim pisləmirəm, düz başa düşürüm. Yəni elə komandalar var, Azal məsəl üçün ikinci növrə ilə oynayan komandadır. Qəfəz? Qəfəz də həmçin. Zirə də heç-heçə burada qanə edirdi də, bizim meydançada oynayırlar. Öz evində oynamırdılar ki, ona görə mən burada rəqiblər burada. Hər gəlir, hər özdə gərginlik var da. İndi tablitsada özümüz görürsünüz ki, gərginlik var. Rəqibdən rəqibə də fərq var. Sol. Əhəmən, indi kubok oyunlarda yaxınlaşır. Sizə çətin maçlar gözləyindi kuboklarda. Çempionatda da ağır oyun oldu. Çempionatdan kuboka köklənmək nə dərəcə çətin olacaq və əsas məqsədiniz nədir kubokda və yaxud ki, çempionatda? Kubok oyununda var, bir dənə oyunumuz var İnternet. 4 gündən sonra, 3 gündən sonra da söndü. Amma o oyunlar da çox fərqlidir. Çünki o kubok oyunları 2 oyundan ibarətdir. Mən istəməzdim indi kubokdan danışım, çünki indi İnternet oyunumuz var. Mən istəyərdim ki, bu gələn oyuna bütün fikrimi, bütün gücümü ora yönləndirir. Yəni o düzgün olmazdı indi. Yəni mən kubokdan, indi oyun var, kubokdan danışmaq istəməzdim. Interdən sonra Allah qoysa kubok oyunlarla danışardım. Əlbəttə ki, kubok bizim üçün çox önəmlidir. Biz istəyərdik kubok keçir finala çıxaq. Amma gəldi o gələcək iş. Əvvəl sual. Buyurun. Buyurun. Bəlkə də sualı qalırız, amma sadə o fikriniz bir dəyədə təcrübəm hansı kimi maraqlıdır. Qarabağ və Qəbələ, sizə hansı daha daha çətin rəqibdir və hansı daha götürsək çempionluğa layiqdir? Elə deməyiz, hər iki komanda çempionluğa layiqdir. O ki, qaldı bizə, yəni mən məşqçi kimi analiz bir eləyəndə, komandanın analizi oyundan qabaq. Mən sizə deyim, açıq deyim ki, Qarabağla daha da asandı oynamaq. Çünki Qarabağ analiz eləmək asandı. Qarabağ
Qarabağ neçə illərdir bir heyətlə çıxış edən komandadır. Onu analiz eləmək asandır. Amma Qəbələ adam bilmir hansı sasda heyətlə, hansı neyəcək, hansı taktikadan çıxacaq, kimlər oynayacaq. O çox çətinlik çəkirik biz ona görə. Yəqin ki, tək biz yox, bütün komandalar. Qəbələdə o qədər futbolçu var ki, adam bilmir indi bugün kim çıxacaq. Asif çıxacaq, Ruslan çıxacaq. Ya görürüz, bugün heç Sadiqov, Ruslan Qurbanov, Ricardinho kimi oyunçular heç vəbşi zayıfqət düşmürlər. Ona görə də çətindir. Amma o ki, qaldı çempionluğa layiq, o birincisi korrekt olmaq, mən tərəfdən düz olmaq, etika tərəfdən nəsə demək, kimisə şey eləmək, o mənim işim deyil. Hər iki komanda uğurlar arzulayam. Yəni, bugün düzdür, biz indi Qəbələdə xal aldıq. İnşallah, axıncı turda Qarabağdan da eyni səviyyədə oynayacaq, duruşacaq. İndi bilmirəm, nə tək tutaracaq bu. Amma bir də Yuba Vargasla bağlı soruşmasıdır. Gələndə deyirdiniz ki, yəni formada deyil, müəyyən vaxt lazımdır. Artıq, yəni, qış fasiləsindən sonra 8 günü yerdə qalıb, yəni 8 oyun keçib hər halda futbolu hazır olmalı. Yəni, bugün Yuba Vargas niyə heyətə düşə bilmir və futbolçunun özündə nə hiss edirsiniz? Legionerdir, uzaqdan gəlir, nə qədər olmasa da rahat olmalıdır. Yəni, profilaktik danışıqlarını söhbətiniz olur və onun sizə dediyi nədir? Bilirsiniz, Vargas çox yaxşı futbolçudur. Mənim fikrimcə, güclü futbolçudur. Amma bizim sistemimiz imkan vermir ki, hər iki hücumçu oynasın. Yəni, 4-4-2 sistemində oynasaydı, mən 2 dəhər hücumçu ilə oynayardım. Amma bizi limit imkan vermir. İmkan vermir ona. Ona görə də məcbur kimsə qalmalıdır zapasda. Bugün mən deməkdir ki, Sigovia qat-qat Vargasda güclü hücumçudur, yoxsa o nəyə görə bu yer alır. Vargasında öz vaxtı gələcək. Yəni, Vargas o yer dünən oynayıb, gol da vurub, dubl da oynayıb. Yavaş-yavaş formanı yığır. Demək olar ki, 80%-a yığır. Tam hələ yığmayıb, amma hələ bir balaca vardır. Özü nə deyir? Özü ilə danışırsınız, narahatdır mı, deyir mi? Yox, heç narahat deyil, o deyir ki, yəni mən, o, mən xoşuma gəlir elə futbolçular. Yəni o, zapasda otura-otura deyir ki, mən hamıya subut eləyəcəm ki, indi baxarsınız, gələn il, mən heç kimə öz yerimi verməyəcəm. Mən oynayacam. Yəni onlar dostdurlar, Çiqoyunun dostdurlar, amma o, normal rəqabətdir də, bu, olmalıdır. Müslümanın zədəsi? Həkimlərdə soruşmaq. Həni zədədir. O, biraz ayağını yuxarı qaldırır, biraz dartır. O, bir moment oyunda. Baxa görə də bilmirəm. Drexan'da məsələ zədəsi var. O, məcburi əvvəl etmə aldı. Amma həkimlə hələ söhbət eləmiş həkimlə. Sual. Yəxan bəyəm, Ruslan da zədələndi, indi Drexan'da. Bir skildan sazlığı var, yəni bir neçə gün əvvəl mətbuatda yayılmışdı ki, biz Jairo artıq komandaya 100% tərk edəcək. Ola bilərmi ki, Jairo heyətə qayıtsın, yəni bugün də onu stadionda gördü. Yox, mətbuat çox şey yaza bilər. Yəni, burada sizin qabağınızda Neftçinin baş məşqçi olunur. Siz mənə sual verə bilərsiniz, mən deyə bilərəm. O mətbuat nə yazır, bilmirəm. Yox, aydındır, bununla bağlı. Hardan götürür onu, işte Jairo. Jairo'nun çıxardacaq biz komanda kim onun sözü deyil? Yox, artıq neçə vaxt heyətə düşmür ona görə yəni. Yəni, bu barədə də fikirlərinizi öyrənmək maraqlı olar, ona görə soruşur. Deməli, nə əvəzlərdə biləndəmişsin? Yox, komandada 26-25 futbolçu var. Hər bir futbolçu oynayır və bugün Edson da 18-ə heç düşmür. Amma Edson oynayır da, yəni demək istəyir ki, bu adam ümumiyyətlə, yəni meydana çıxmıyor. Rahil de var. Yani konkurensi var da bizde. Bizde bu pozisiyada 6 futbolçu var. İkisi oynamalı. Ne vaxtsa Jairo'nun da vaxtı gelir. Burası Jairo hazır olmalı. Beşim kutarlığına göre. Kutarsın da ne indi kısmetdir. Kim güçlü, güçlü futbol, kim oynayır? Bugün komanda gol bırakmıyor. Mən nəyə görə Jairo sazlığa qoymalım? Yəni, biz elə də çox qol buraxmırıq ki, mən hər oyundan sonra müdafiəçini dəyişim. İndi axıncı oyunda idi, Zirəyə 2 qol buraxdı, amma mən gəldim, deyərdim ki, orada müdafiənin belə də bir çoxlu səhvi yox idi. 30 metrdən birini buraxdı, bir də avto qol oldu. Amma belə mərkəz müdafiəçilərin səhvi yox idi. Ona görə nəyə görə dəyişdirməlisin onları? Efəm, yəni demək istəyir, Interin oyunda Jairo görə bilərdim, neydi alır?
Sualımı tahir. Elbette. Jairo hazırdır. Yani Jairo hazırdır, bizle meşk edilir. Her oyunda çıkış edilir. Sual, buyurun. Elxan Bey, siz baş məhsçi olmayanda Neftçi Qəbəliyə 0-8 hesabı ilə məğlub olmuşdu. Bugün rəqibinizə çempionluq yolunda zərbə vurdunuz. Bu qələbəni qisas kimi qiymətləndirmək olar? Mən deməzdim, qisasdır. Bu sadəcə olaraq bu oyundur. Özdə bugün biz zərbə vurmadıq, biz uqduq bu oyunu. Üç xal, onlar da bizi 3 dəfə udanlar, bir dəfə də bizi udmalıydılar. Yəni bütün oyunları bizi udmamalıydı ona. Sağ ol, evet. Teşekkür ederim, çok sağ ol. Sağ ol.